Hər birinizi salamlayıram, əziz şagirdlər. Xoş gördük sizləri. Deməli, bu günləri mən sizə hədəfin keçirdiyi buraxılış imtahanlarının sınaq bir izahını verəcəm. Bu, deməli, 24 sentyabr 2023-cü ildə keçirilən hədəfin buraxılış imtahanını sizlər üçün izah edəcəm. Və bundan qabaq, əziz şagirdlər, sizə də çox önəmli bir məlumatı da verim ki, bildiyiniz kimi bizim hər il sınaqlar qrupumuz olur. O möhtəşəm sınaqlar qrupuna bu illərdə artıq qeydiyyat başladı və siz sınaqlar qrupuna qoşularaq nəticələrinizi 1-5 artıra bilərsiniz. Bizim sınaqlar qrupuna qoşulanlar bilirlər ki, yəni əvvəlki illərdə uşaqlar nəticələrini nə qədər artırmışdılar. Çox cüzi bir ödənişlə siz bütün bölmələri təkrarlayıb yeni suallar, demə uyğun suallar işləyə bilərsiniz. Bu nömrəni ekranda görsənən bu nömrəyə yazın. Mənim orada ətrafı məlumatım var. O məlumata qulaq asandan sonra əminəm ki, hər biriniz dərsə qoşulacaqsınız. Dərs deyəndə sınaqlar qrupuna. Çünki hamıya sərf edəcək. Cüzi ödənişlə nəticənizi birbaşa artıracaqsınız. Eyni zamanda mənim onlayn dərslərim də davam edir. Əyani və onlayn şəkildə. Əyani dərslərim də var. Deməli, onlayn dərslərim də var. Hamısı davam edir. Yenə də siz hansı dərsə qoşulmaq istəyirsə, bu nömrəyə yazıb dərslərə qoşulub yüksək nəticə toplaya bilərsiniz. Gəlin bu suala. Bu sualın izahını mən mövzu izahında da vermişəm. Dərs keçdiyim qruplarda da vermişəm. Buna bənzər bizim sınağımız da olubdur. 22 hamı bilir 2/11 deməkdir. 33 də hamı bilir 3/11 deməkdir. Üstündə də kvadratlar var, görürsünüz. Onda çox sadə. 11-in kvadratın ortaq vuruq kimi çıxardanda yerdə qalır 2-nin kvadratı plus 3-ün kvadratı. Buradan da 11-in kvadratı vurulsun. 3-ün kvadratı 9-dur, 2-in kvadratı 4-dür. 9-dan 4-ün cəmi də 13. Biz artıq bunu sadə vuruqlarına ayırdıq, çünki burada 11 və 13 sadə ədəddir. Natural bölənlərin sayını tapanda nə edirdik? Qüvvətlərinin üstünə 1 gəlib bir-birinə vururduq. 2-nin üstünə 1 gəlirəm, 1-in üstünə 1 gəlirəm. 3-ü də 2-yə vuranda eləyir 6. Deməli, nə oldu? C variantı 6. Vəssalam. Burada yazıb saat 10:30-da divar saatının dəqiqə və saat əqrəbləri arasındakı kiçik bucağı tapın. Deməli, biz bilirdik ki, saatın dəqiqə və saat əqrəbləri arasında qalan bucaq necə idi? Deməli, alfa bərabərdir 11D-60S/2. Bu, saatın dəqiqə və saat əqrəbləri arasında qalan bucağın düsturuydu. Burada D dəqiqəni S saatı bildirir. Dəqiqə burada 30-dur da, D bunu bildirir, saat da 10-dur. Gətirib yerinə yazsaq, 11-i 30-a vuranda eləyir 330, çıxılsın, 60-ı da S saata 10-a vuranda 600, bölünsün 2. O da eləyir 600-dən 330 çıxanda, 260 eləmək, 0, 10-dan 370, 270 daha doğrusu, 5-dən 370. 270-i də 2-yə böləndə 135 dərəcə. Və salam, yəni bu düsturuna saatın dəqiqə və saat əqrəbləri arasında qalan bucaq tapılır. Mövzu izahında izah eləmişdim ikinci sualı da. Üçüncü sualı da mən mövzu izahında geniş izah eləmişəm. Yazıb ki, birinci kran hovuzu 12 dəqiqəyə doldurur. Yazırsınız bura demişdim sizə, birinci kran 12 dəqiqəyə doldurur. İkinci kran isə, deməli, ikinci kran isə doluğuzu 15 dəqiqəyə boşaldır. İkinci kran neyinir? 15 dəqiqəyə boşaldır. Mən demişdim ki, bu tip suallarda 1 dəqiqəni tapın. Yəni, birinci kran işin hamısını 12 dəqiqə görürsə, 1 dəqiqəyə işin 12-də birini görür, yəni doldurur. Bu da 1 dəqiqəyə 15-də birini boşaldır. Ox aşağı. Deməli, burada boşaltdığına görə çıxırıq. Yəni, 12-də bir doldurduğuna görə müsbətdir, 15-də bir boşaltdığına görə çıxıram. Bu, 12-də bir çıx, 15-də bir yazmış amma bura. Bu, bunların ikisinin, yəni iki kranın eyni vaxtda 1 dəqiqədə gördüyü işdir. Yəni 12-də 1 çıx 15-də 1 bu ikisinin 1 dəqiqədə gördüyü işdir. Bəs bunlar bizə yazıb ki, burada hovuzun 3-də 1-i neçə dəqiqəyə dolar? Bilmirəm neçə dəqiqəyə dolar. Ona görə bilmədiyimə görə x-ə vururam. Əgər hovuz tam dolar desəydi, 1-ə bərabər edəcəydim. Hovuzun deyir 3-də 1-i neçə dəqiqəyə dolar? 3-də 1-ə bərabər edirəm. Onda 12 ilə 15-ə ortaq məxrəc eləyir 60. 60-ı 12-yə böləndə 5, 15-ə 4, 1 eləyir. O da bərabər 3-də 1, x-də bərabər oldu 20. Deməli, 20 dəqiqəyə hovuz dolar. Bundan da dəfələrlə mövzu izahında da, dərsdə də, sınağımda da izahım vermişəm sizlərə. Yazıb, ədədin 50-də 13 hissəsini tapmaq, onun neçə faizini tapmaqdır? Təbii ki, ədədin 50-də 13 hissəsini tapırsansa, onu
faizi olarak ifade edəndə nə edəcəksən? Təbii ki, onun 100'ə vuracaqsın. 50'də 13. Vura 100'ə. Yəni 26 faizini deməli tapmaq deməkdir. Çünki gəlin bunu məsələn də bəziləriniz qarışdırır. Ədədin yerinə qiymət qoyaraq da bunu tapa bilərsiniz. Tutaq ki, bizim ədəd olsun elə 50. Bizim ədəd 50'dir. İndi ədədin 50'də 13'ün tapmaq nə deməkdir? 50'nin 50'də 13'ün tapanda hissə göstərən ədədə vururuq. Hissəsini tapanda vururduq. Deməli 50'nin 50'də 13 hissəsi 13'dür. Bəs indi yaxşı, deyir ki, onun neçə faizini tapmaq deməkdir. 50'nin neçə faizi 13 eləyir? 50'nin əlbəttə ki 26 faizi 13 eləyir də. Çünki bu şəkildir. Yəni, onsuz da ədədin 50'də 13 hissəsini tapmaq onu 100'ə vurursa sıracı faizə çevrilir. Baxın, malın ilkin qiyməti 2 dəfə eyni faizlə artaraq 100 manatdan 120 manata isə qiymət hər dəfə neçə faiz artdı. Bax, diqqətlə qulaq asın. Malın ilkin qiyməti, ya burada yəni buna diqqət verməlisiniz. Malın ilkin qiyməti 2 dəfə eyni faizlə artaraq 100 manatdan 121 manata. İndi bu sadə faiz artımı ilə işləyir, yoxsa mürəkkəb faiz artımı ilə? Mən faizin izahında dünənləri vermişəm sizə. Yəni orada aradakı fərqi demişəm sizə. Mürəkkəblə faiz, sadə faiz artımının o aradakı fərq nədir? Bax burada ilkin qiymət, yəni birinci qiymət nə nədir? 2 dəfə eyni faizlə artdı. 2 dəfə eyni faizlə artdı. İndi ilkin qiymət 2 dəfə eyni faizlə artdısa, 2 dəfə eyni faizlə artdı. Yəni birinci dəfə tutaq ki, məsələn 10% ilə artırsa, birinci dəfə 10% artdı, sonra yenə 10% artdı. Deməli mürəkkəb faizdir. Mürəkkəb faiz. Çünki 2 dəfə eyni faizlə artaraq. Eyni faiz o deməkdir ki, yəni faiz dəyişmir. Məsələn 10% ilə artıbsa, birinci il 10% artdı, sonra yenə də 10% artdı. İlkin qiyməti 2 dəfə eyni. Onda belə olacaq. Deməli, düstur belə etdə S bərabər S0 vurulsun, 1 plus P bölünsün, 100 üstü N. Bu mürəkkəb faiz artımı düsturu. Burada demişdi ki, sonuncu qiymət S-dir, o 121-dir. İlk qiymət S0-dir, bu 100-dür. Burada da 1 plus P bölünsün, yəni bilmirəm, 100 üstündə N. 2 dəfə artıb N2. Onda burada hər tərəfi 100-ə bölsəm, Fikir verin, bu əksər gedir. 121 bölü 100, 10-da 11-dir. 10-da 11-in kvadratı bərabərdir. 1 plus P bölü 100-ün kvadratı. Burada da 11 bölünsün 10 bərabərdir. 1 plus P bölü 100. Onda, deməli, 11-də 10-dan 1-i çıxanda 10-da 1 bərabər P bölü 100. Burada da bunlar getdi, qaldı P bərabər 10%. Deməli, nə oldu? Qiymət hər dəfə neçə faiz artdı? 10% artdı. Məsələn, mürəkkəb faiz. Bunun izahını vermişdim mövzu izahında. Şəkildəki rəngli hissəni kəsirlə ifadə edin. Baxın, ümumi nə qədər burada kvadrat var? Deməli, 1, 2, 3, 4, 5. 5-in 1, 2, 3, 4, 5-in 5-ə. 22-də 25 dənə kvadrat var. Bunun neçəsi? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13. Bunun 13-ü isə rəngilidir. Deməli, 13 bölü 25 qutardı getdi. Yəni, rəngili hissəni kəsir əfadında neyə edirsən? Rəngili hissəni ümumi hissəyə bölürsən və sana bu kəsirlə ifadə etdi. Burada deyir, ədədlərinin kəsir hissələrinin hasilini tapın. Ədədlərinin kəsir hissələrinin hasilini tapın. Baxın, 3,2-nin kəsir hissəsi nədir? 3 plus 0,2 deməkdir. Amma mənfi 3,2 nədir? Mövzu izahında demişdik ki, mənfi ədədlərdə bunu bir vahid böyük götürürsünüz, mənfi 3-sə bunu mənfi 4 götürürsünüz və mənfi 4-ün üstünə 0,2 gələndə bizə nəyi verir? 0,2 gələndə bizə bunu verir. Yəni, diqqətli olun. Deməli, 0,2, 0,8 bunların hasili nə olacaq? 0,16 eləyirdi bu şəkildə. Ədədin, yəni mənfi ədədlərdə orada diqqətli olun.
Yenə deyirəm, mövzu izahında geniş-geniş izah eləmişəm, kanalda var. Deyir, ədədlərdən hansı iki ardıcıl tək natural ədədin cəmi ola bilməz? Bax, iki ardıcıl tək ədədlər. Demişdim ki, ardıcıl tək ədədlərin düsturu 2-n minus 1-dir. Bu ardıcıl tək ədədin düsturudur, bu 2-n minus 1. İndi növbətisi nə olacaq? Ardıcıl tək ədədlər 2-2 artır. Üstünə 2 gələndə olacaq 2-n plus 1. Deməli, bu ardıcıl 2 tək natural ədəddir. Bunun cəmi nə oldu? Bunun cəmi oldu 4-n. İndi deməli, bizim ədədimiz 4-ə bölünən ədəd olmalıdır. 4-ə bölünən olmalıdır ki, tutaq ki, indi 2 ardıcıl cəmi bu 4-ndir axı. Deməli, ədəd 4-ə bölünməlidir. Burada hansı ola bilməz? 15 ola bilməz. 15 4-ə bölünmür. Amma qalanların hər biri 4-ə bölünür. Çünki burada n natural ədəddir. Burada natural bölənlərindən neçəsi təkdir? Bax, burada sadə vurğuların ayrı. Bunu da mövzu izahında da izah eləmişəm. Dərsdə də izah eləmişəm. Fikir verirsə, mənim yəni dərslərimə qoşulan şagirdlər, eləcə də mənim dərslərimə qoşulmayan şagirdlər də fikir versə, demək olar ki, burada, bax, bu hədəfin sınağıdır. Demək olar ki, bütün sualları mən həm mövzu izahında, həm də dərsdə sizə izah eləmişəm. Bir-bir göstərə bilərəm ki, yəni bax, elə birinci sualda bizim mövzu izahında da var, sınağımızda da var. İkinci sualda bu Oğuz məsələləri hamısını izah eləmişəm. Hissə məsələsidir. Faiz məsələ, mürəkkəb faiz dərsdə izah eləmişəm. Bu aydın məsələdir. Budur mövzu izahında izah eləmişəm. Budur izah eləmişəm. Bunun özünü xüsusi izah eləmişəm. Yəni bütün sualları mən mövzu izahlarında eləcə də dərsdə izahım verirəm. İnşallah imtahanda da o şəkildə qarşınıza çıxacaq. Deyir, ədədin natural bölənlərinin neçəsi təkdir? Təkləri tapanda nə edirdik? Yalnız təklərə fikir verirdik. Tək natural bölən təkəndə yalnız təklərə fikir verirdik. Təklərə fikir verəndə 6 plus 1, o da 2 plus 1. Neynədir? 7 vurulsun 3, 21. Yəni, təkləri tapmaq çox asandır. Təkləri taparkən sadəcə olaraq, deməli, təklərin qüvvətinin üstünə bir gəlib bir-birinə vurursunuz. Bəs birdən cütləri soruşsaydı necə edəcəkdir? Əlbəttə ki, cütləri soruşanda bütün natural böləni tapırsınız. Nə qədər natural bölən varsa hamısını tapırsınız. 5, 7, 35, 3, 105. Ümumi elədi 105. Bütün natural bölən. İndi bunun 21-i təkdirsə, 84-ü cütdür. Bu qədər. Ədəd oxunda, mənfi 13 ədədindən eyni məsafədə yerləşən 2 ədədin cəmi tapın. Bunu da mövzu izahında izah eləmişəm. Mənfi 13 ədədindən eyni məsafədə yerləşən 2 ədədin cəmi, baxın, mənfi 3 ədədi. Mənfi 3 ədədi. İndi eyni məsafədə yerləşən 2 ədədin cəmi. Tutaq ki, mənfi 3 ədədindən eyni məsafədə yerləşən ədədlər belə eləyə bilərsiniz bunu. Belə eləyə bilərsiniz. Tutaq ki, 5 vahid sağa, 5 vahid sola. Görək nə baş verir. Mənfi 3-dən 5 vahid sağa olanda, sağa gedəndə üstünə gəlirik. 2 olur, sola gedəndə mənfi 8 olur. İndi fikir verin. Deməli, mənfi 3 ədədindən 5 vahid sağa, 5 vahid sola. Onda nə oldu? Mənfi 8-dən 2 olur. Bunların cəmi nə olur? Mənfi 6. Başqa ədəddə götürsəz, yenə eyni cavabı alacaqsınız. Məsələn, mənfi 3 ədədindən 15 vahid bu yana. 15 vahid bu yana gələndə mənfi 3-ün, yəni sağa gedəndə üstünə gəlirsiniz. Mənfi 3-ün üstə 15 gələndə 12. 15 vahid bu yana. 15 vahid də bu yana. Neynir? Mənfi 3 çıxırsan 15, mənfi 18. Bunların cəmi neynədir? Mənfi 6 elədir. Yəni, istənilən hamısında eyni cavabı alacaqsınız. Sonra 70-dən sonra 71. Cədvəldəki məhlullar qarışdıqda neçə faizli məhlul alınır? Mən sizə bunun, yenə təkrarlayıram, deməli, bu qablar üsulu ilə mövzu izahında izahını vermişəm. Bax, 3 dənə burada məhlul varsa, deməli, 3 dənə qabı qarışdırıblar və yerdə bir dənə qab alınıb. Və demişdim ki, bunların içərisində faizləri yazırıq. Yəni, burada 30 litr 20 faiz dedi. Faiz burada yazılır, 30 litr burada yazılır. 20 litr 10 faiz isə 10 faiz burada yazılır, 20 litr burada yazılır. 10 faizli 20 litr isə 10 faiz burada yazılır, 20 litr burada yazılır. Deməli, bir dəqiqə, yox, daha doğrusu 10 faiz 10 yazılır. Hər üçün yazdım. İndi bunları cəmləyəndə miqdarlar cəmlənir. 30, 20, 50, 10, 60. 60-dır, bu da x faiz. Və salam, onda nə oldu? Onda oldu bu şəkildə. İndi vuraq. 30-u 20-yə vuranda 600, 20-ni 10-a vuranda 200, 10-u 10-a vuranda 100 bərabər 60x. Bu da 8, 900 bərabər 60x.
Buradan da sıfırlar getdi. 96'ya böləndə x eləyir 15. Deməli 15%-li məhlul. Bunun da izahını vermişdik. Eləcə də buna bənzər suallarda çoxluca işləmişik. Tənasübdən yazsaq. A-B nəyə bərabərdir? 4-ü B-yə vuranda 4B-yə. B plus C nəyə bərabərdir? Əslində heç ona ehtiyac yoxdur deyəsən. Elə yazmağa ehtiyac yoxdur. Eyb yoxdur, yazaq. B plus C-də nəyə bərabərdir? 3-ü çarpa C-yə vursa 3C. Onda buradan A nəyə bərabər oldu? 4B üstü 5B. Bəs burada yaxşı. B nəyə bərabər oldu? B bərabər 3C-dən C çıxanda 2C. İndi. Gətirək yuxarıda. A'nın yerine yazıram 5B. Bax, A plus B deyil. A'nın yerine 5B yazıram. B olduğu kimi qalır. Bölünsün C. Gəlin buradan C'ni tapaq. C nəyə bərabərdir? B bölünsün 2'ye. Gətir burada C'nin yerine de B bölü 2 yazır. Onda yuxarıda oldu 6B bölünsün B bölü 2. B'ler ıxsar gedir. 2 qalxır yuxarı 6'ya dəyər olur 12. Yuxarıda 7. Yəni sadəcə çarpaz vurduq. Məsələni bitirdik. Burada. Deməli. Əziz şagirdlər. Bax, burada bizə yazıb modul Z plus Z bərabər 0. Deməli, bu Z müsbət ədəd ola bilər. Məntiqlə düşünün. Z heç müsbət ədəd ola bilərmi? Xeyr. Çünki Z əgər müsbət ədəd olsa nətər? Müsbət olsa bu da müsbətdir, bu da müsbətdir. Müsbət ədədin cəmi 0 ola bilər? Xeyr. Deməli, Z nədir? Z mənfidir. Bunu 100% artıq bilirik. Çünki Z mənfidir. Niyə görə? Mənfi 5'dir ki, mənfi 5 buradadır və burada modulca Z, modulca mənfi 5'de müsbət 5'dir. Onda mənfi 5'de müsbət 5'in cəmi 0 edir. Deməli Z mənfidir. İndi burada da Z mənfidir. Mənfi olsa belə kvadratı nədir? Kvadratı müsbət. Yerdə qaldı X, Y. Sizcə bunlar X ilə Y mənfi olar yoxsa müsbət? Çünki Z nə oldu? Z mənfi olsa belə onun kvadratı müsbət oldu. İndi müsbət ədədi nəyə vuranda sıfırdan kiçik olar? Mənfiyə vuran. Deməli, x ilə y-in hasili, yəni qüvvətləri də təkdir. Hasil mənfidir. Deməli, burada nə baş verir? Nə baş verir? Z kvadrat müsbətdir. Müsbəti gərək mənfiyə vuraq ki, hasil mənfi olsun. İndi sizcə burada x müsbət ola bilərmi? X müsbət... Elə bil, burada iki hala baxırıq da, onda belə çıxır. X ya müsbətdir, X müsbətdir. Y mənfidir, niyə görə? X müsbət, Y mənfi olsa, hasil mənfi olur. Burada Z-in kvadratına vuranda 0-dan kiçik olur. Deməli, onda X 0-dan böyük, müsbət, Y mənfi, Z-də mənfi. Ya bu şəkildə olacaq, ya da tərsinə. X mənfi, Y müsbət. Çünki x mənfi, y müsbət olanda da yenə hasil mənfi olur və z-in kvadratına vuranda 0-dan kiçik olur. Onda x mənfi, y müsbət, z mənfi. İndi cavablarda bunların hansıdır? Müsbət, mənfi, mənfi, A variantı. Mənfi, müsbət, mənfi, bu da var. Bəs nətər olur? Bu sual səhvdir ki, yoxsa mən nə isə səhv edirəm? Hə, burada yazıb, çox özür dilərim. Burada yazıb da y mənfi, mən bu sualın bu şərtini oxumuram. Yazıb y mənfədir olur. Deməli, y mənfidirsə, onda o yuxarıdakı variantı uyğun gələcək. Y mənfidir. Y mənfidirsə, mənfinin kubu mənfi eləyir. Deməli, x müsbət olmalıdır ki, bunların hasili mənfi olsun və z-in kvadratına vuranda 0-dan kiçik olsun. Deməli, bu variant, A variantı oldu. A variantı, bəli. Orada y-i bizə mənfi verib ona görə. Bəli. Burada yazıb. Ən kiçik 3 rəqəmli sadə ədəd ilə ən böyük 2 rəqəmli mürəkkəbin fərqi. Bax, ən böyük 2 rəqəmli mürəkkəb ədəd 99-dur. Çünki 2 rəqəmli ədədlər içərisində ən böyüyü elə 99-dur. Bu da mürəkkəbdir də, çünki 3-ə bölünür, 9-a bölünür, 11-ə bölünür, mürəkkəbdir. Bəs yaxşı, ən kiçik 3 rəqəmli sadə ədəd. 3 rəqəmli ən kiçik ədəd 100-dür. 100 sadə deyil. 101 sadəddə. 101 sadədir. Çünki 102 sadə deyil. 101 sadədir, yoxsa yox. İndi gəlin belə bir iş görək. 101-in sadə olub olmadığını necə bilərsiniz? Mən bunun qaydasını mövzu izahında sizə demişdim. 101-dən təqribən kök alırsınız. Təqribən buradan 10 tam, çünki 100-dən 10 çıxırsa, 101-dən 10 tam neçə çıxır? Deməli, 10-a qədər sadə ədədlər hansıdır? 2-dir, 3-dür, 5-dir, 7-dir.
101'i bu 4 tane de bölürsünüz. Eğer heç birine bölünmürsə deməli sadədir. Hansısa birine bölünürsə mürəkkəbdir. 101 2'ye bölünmür, avtomatik 3'e de bölünmür. Niyə görə? 2'ye bölünmür, sonu cüt deyil. 3'e bölünmür, rəqəmlər cəmi 3'e bölünmür. 5'e bölünmür, çünki sonu 0'dan 5 deyil. 7'ye bəs bölünürmü? 101'i 7'ye bölündə 1 7'nin 7, 31 bölünmür. Deməli 101, bəli, ən kiçik sadə 101'dir. Ən kiçik 3 rəqəmli sadə de 101'dir. Ən böyük 2 rəqəmli mürəkkəb de 99. Fərqin tap deyil, fərqi 2. Burada. Yazıb A ve B natural ədədləri üçün əbob 9 C-ni soruşur. Hə, gəldik, çıxdıq o mənim əsas məsələmə. Mövzu izahında sizə bunu dərin-dərin izah eləmişəm. Özü də eyni zamanda dərsdə də bunu xüsusi sizə bu sualı vurgulamışam. Çox güman bu şagirdlərin çoxu bu sualı yaza bilməyib, amma mənim şagirdlərim bunu artıq çox rahat yaza bilərlər. Çünki əbob AB 9-sa demişdim ki, sizə əbob və C ilə bağlı məsələ veribsə, əbob AB 9-sa A 9K, B isə 9L deməkdir. İndi A ilə B-nin cəmi 45-dirsə, A-nın yerinə 9K, B-nin yerinə 9L yazsaq, olacaq nə? 45. K ilə L-in cəmi 45. Digər tərəfdən də biz hər tərəfi burada 9-a 5. Digər tərəfdən də mən demişdim ki, burada A 9K, B 9L, K ilə L burada nə olur? Qarşılıqlı sadə olur. Qarşılıqlı sadə olur və K ilə L-in hasili hər zaman demişdim, nəyi verir bizə? S-ni verir bizə. İndi K ilə L 5-dir. Hansı ədədlərin cəmi 5-dir? 1 ilə 4-ün, 2 ilə 3-ün. Bunların cəmi 5-dir də. İndi gətirib K-ya 1, L-ə 4 versəm. Nə olacaq? K-ya 1 versəm, 9, 1-in 9. L-ə 4 versəm, 9, 4-ün 36. Bir hal budur. Digər halda 2 ilə 3. K-ya 2 versəm, A eləyir 18. L-ə 3 versəm, B eləyir 27. İndi bizə deyir ki, ən böyük qiymət, sadə vurğuları hasil. Hə, bizdən başqa şey soruşur. Mən bunları tapdım. Bizdən başqa şey soruşur. Bizdən soruşur ki, ortaq olmayan sadə vurğuları hasilinin ən böyük şey. S-nin ən böyük qiyməti. S-də K-nın elin hasili olduğuna görə bunların hasilinin ən böyük qiyməti 6-dır. 6. Ən böyük qiyməti 6-dır. Bax, bunun eynisini izah etmişdim sizə. Burada ədədlərini deyir, neçə ortaq natural böləni var. Ortaq natural bölən. Bu əbobdur da. Ortaq natural bölən nədir? Əbob. Yəni bu deməkdir ki, bunların hər ikisinə bölünən ədədlər. Bunların hər ikisinə bölünən əboblarıdır. O da 12-dir. 48 ilə 60-ın hər ikisinə bölünən ədəd 12-dir. Çünki neçə ortaq böləni var deyir. Oldu 12. Burada bunu da sizə eynisini izah etmişəm. Deməli, mövzu izahında da, topluda da, dərsdə də, sınaqda da, hər yerdə izah etmişəm. Yəni, bunu mənim şagirdlərim yaza bilməsə, onlara ayıb olsun. Deməli, ikini bunu çarpaz vuraq. İkini A-ya vuranda 2A bərabərdir. 5-i də B-yə vuranda 5B. Deməli, bu cür yazılışda mən sizə dəfələrlə demişdim ki, bu cür yazılış varsa, A-nı 5-ə uyğun olaraq 5K, B-ni 2-yə uyğun olaraq 2K deyəcəksiniz. A-nı 5-ə uyğun olaraq 5K, B-ni 2-yə uyğun olaraq 2K. Gətirib yerinə yazanda olur əbu A-nın yerinə 5K, B-nin yerinə də 2K yazırıq. Eyni zamanda əkub. 5K, 2K. İndi burada nə baş verdi? Əziz şagirdlər, K ortaqdır da burada. K ortaqdırsa K-nı çıxardanda yerdə qalır əbu 5 ilə 2. Burada da qalır əbu, burada da qalır əkub. K-nı çıxardıram, əkub. Əkub 5 ilə 2 bərabər 66. İndi 5 ilə 2 qarşılıqlı sadədir. Əbobları 1-dir. Biri də K-ya vuranda K. Əkubları isə bunların hasilidir. 10-dur. 10-u K-ya vuranda 10K bərabər 66. Bu da 11K bərabər 66. K da bərabərdir 6. Deməli nə oldu? K 6. K 6-dırsa biz 5-i 6-ya vuranda 30, 2-ni 6-ya vuranda 12. Cəmini inir, cəmi eləyir 42. Doğrudur. Sonra bu da heç də bu çox sadə bir məsələdir. 60 qram 10%-lı duz məhlulu nə deməkdir? Bunun mənası o deməkdir ki, məhlul 60 qramdır, 10%-i duzdur. Onda 60-ın 10% ilə şifahi tapılır. 60-ı 10-a vurub 100-ə bölsəm 6 qram duz eləyir. Deməli 1-ə uyğun gəlir. B şifahi sualdır. 80 qram 220%-lı duz məhlulu o deməkdir ki, 80-in 20% duzdur. 8 üçün 16 qram duzdur. E variantı. 3-də də 90 qram 30% o deməkdir ki, 90 30% duzdur. 90 30% də 9 üçün 27 qram duzdur. Bu da 3-ə A variantı gəlir. Bu şəkildə. Sonra
Deyir, 6000 ədədinin ən böyük sadə böləninin iki mislini hesablayın. Aha. 6000 ədədinin, 6000 ədədinin ən böyük sadə böləninin. Əslində bu çox sadə bir sualdır, çətin bir sual deyil. Mən bunu da mövzu izahında yadıma gəlir, qızıl qaydalarda izah eləmişdim. Yəni eynisini yox ha, bunun bənzərini. Yəni həmin suala başa düşən bunu çox gözəl başa düşər. Necə? 6000-i yazmaq olar 6 vurulsun onun kubu kimi. Çünki 6000 6 vur 1000 deməkdir. 1000 də onun kubu deməkdir. 6-nı 2 vur 3 kimi yazıram. 10 da nə deməkdir? 12 vur 5 deməkdir. Üstündə də kub var. Onda burada nə oldu? 2 vurulsun 3 vur 2-ni indi 2-nin kubuna vuranda 2 üstü 4 vur 3 vur 5-in kubu. İndi burada ədədin ən böyük sadə böləni. Ən böyük sadə böləni 5 oldu da, elə deyilmi? Çünki burada sadə bölən hansılardır? Sadə bölən 2-dir, 3-dür, 5-dir. Çünki sadə bölən müxtəlif sadə vuruq deyildimi? Onda sadə bölən 2, 3, 5-dir. Bunların içərisində ən böyüyü 5-dir. Bizə deyir, sadə böləninin ən böyük sadə bölən. 2 mislini hesablayın. 5-i də 2-yə vuranda eləyir 10. Bu şəkildə. Yəni siz orada çubuqlu bölməklə bu cür vuruqları ayırmağınıza ehtiyac yoxdur. 6000, 6 vur onun kubudur. O şəkildə rahat biz onu yazırıq. Deyir ki, kəsrin sonsuz dövr onluq kəsr şəklində yazın. Götürüb böləcəksiniz. 29-u 45-ə böləcəksiniz. Belə. 0, 290 neçə dəfə düşür? Deməli, 7 dəfə düşməz, 6 dəfə. 6, 5-in 30, 0, 3, 7, 6, 4-ün 24, bölü 3, 27. 0, 9-un 7, 2. 20 bölünmür, 200. 200-ü bölmək üçün nə qədər olur? 4 dəfə. 4, 5-in 20, 0, 2 yaxda. 4, 4-ün 16, o da 2, 18. 0, 10, 8, 2, 20, təzədən yenə. 4 dəfə, 200, 184, 20, 4 dəfə belə davam edir. Deməli, 0 tam 6, 4, 4, 4 gedir. Bunun da yazılışı o deməkdir ki, 0 tam 6, 4 dövr elədiyinə görə 4-ü dövrdə yazmaq lazımdır. Deməli, dövrü onluq kəsr şəklində yazdıq. Əla. Burada. Bu yox, bu. Həmin sualda elə. Burada cədvəldə düşüb. Deyir, olimpiyadada iştirak edən 40 şagirdin yüksək nəticələri cədvəldə verilmişdir. Ümumiyyətlə nəticələri. Cədvəldə əsasən 81-100% aralığında nəticə göstərən şagird bütün şagirdlərin neçə faizdir? Bu çox sadə bir sualdır. 81-100 arasında nəticə göstərən şagird 2 nəfərdir. Bizə deyir ki, bütün şagirdin neçə faizdir? Bütün şagirdlər də 20 nəfər burada, 13 nəfər burada, 5 nəfər burada, 2 nəfər burada. 7, 10, 40 nəfərdir. Yəni 81-100% aralığında nəticə göstərən şagirdin sayı 2-dir. Bütün şagirdlər 40-dır. Bizə deyir 2 40-ın neçə faizdir? Bu 2 ədədin faiz nisbətidir. Deməli A ədədi B-nin neçə faizidir deyəndə A-nı B-yə bölüb 100-ə vururuq. İndi 2 40-ın neçə faizidir deyəndə 2-ni 40-a bölüb 100-ə vururuq. Bu da eləyir 200 bölü 45. 5 faizdir. Burada altı üstə müəyyən işi 5 günə yerinə yetirir. Tənasüb da izahını vermişdim sizə bunun topluda. 6 üstə 5 günə yerinə yetirir. Yazıb 10 üstə eyni işi neçə günə yerinə yetirir. Təbii ki, siz burada ustanın sayını çoxaltmışsınızsa, iş tez bitəcəkdir, əziz şagird. Yəni, usta çoxdur. Çox adam gəlib işləməyə. Deməli, iş tez bitəcək. Onda ustanın sayı artır, amma günün sayı zaman azalır. Onda nə olur? Deməli, tərs mütənasib. Tərs mütənasib olanda nə edirdik? Düzünü hasillər. Yəni, onu x-ə vururam. Altını da 5-ə vururam. X deyilir 3. Məsələ bitdi. Burada. A və B natural ədədləri üçün 5A plus AB bərabər 20. Bu da toplu sualatda. Yəni burada da nə demişdim sizə? Deməli 5A plus AB izahını vermişdim də. Sizə A-nı çıxardanda qalır 5 plus B. O da bərabər 20. Buradan A-nı tapanda nə olacaq? 20-ni B plus 5-ə böləcəyik. İndi burada hər ikisi natural olduğu üçün deməli 20 ədədi B plus 5-ə bölünməlidir. 20-nin bölündüyü ədədlər hansılardır? Bilindiyim bölündüyü ədədlər normalda 1-dir. 20 2-yə bölünür, 4-ə, 5-ə, 10-a və 20-yə bölünür. Amma burada B plus 5-i 1-ə bərabər eləsən B olur, mənfi 4. B burada natural olmaz. 2-yə bərabər eləsən mənfi 3 olur, olmaz.
4'e beraber etsen mənfi olur, olmaz. 5'e beraber etsen 5-0 olur, olmaz. Çünkü B naturaldır. Ama B plus 5'i 10'a beraber etsen B 5 olur. B plus 5'i 20'ye beraber etsen B 15 olur. Bu zaman bu demeli A da B'den natural olur. Ona göre B'nin A ve Z kıymetlerinin cəmi 20'dir. Burada diagramdır. Yazıb diagramda A ve B natural ədədlərinin müxtəlif sadə vuruqları 2, 3, 5, 7 ve onların sayı verilib. Aha. Gəlin istəyirsiniz bunu göstərək. Məsələn, A'nın demeli A'nın vuruqları, hər ikisinin vuruqları 2, 3, 5, 7'dir. A'nın sayıları isə qara ilə göstərib. Yəni 2'dən 4 dənədir, 3 dənədir, 5'dən 7 dənədir. Deməli, 7'dən isə 6 dənədir. B ədədində isə boz yenə də 2, 3, 5, 7'dir burada. Və bozlar B'ni bildirir. 2'dən 2 dənədir. 3'dən 8 dənədir, 5'dən deməli 1 dənədir, 7'dən isə 6 dənədir. Bizə deyir ki, A və B ədədlərinin ortak olmayan sadə vuruqları hasilini sadə vuruqları ayrı şəkildə yazın. Əvvəlcə gəlin biz ortak olmayan sadə vuruqlarını tapaq. Əslində biz demişdik ki, ortak olmayan sadə vuruqların hasilinə S demişik və S nəyə bərabər idi? Əkobun əbova nisbətinə bərabər idi də S-ni tapmaq. Bu ədədlərin əkobunu necə tapacağıq? Mən sizə demişdim ki, əkob tapanda bu ədədlərdən əkobda qüvvəti böyük olanı götürürsüz. Əbobda da qüvvəti kiçik olanı. İndi bunların qüvvəti böyük olan hansıdır? 2 üstü 4 ilə 2-nin kvadratında qüvvəti böyük olan 2 üstü 4-dür. 3-ün kubu 3 üstü 8, qüvvəti böyük olan 3 üstü 8. 5 üstü 7, 5 üstü 1, qüvvəti böyük olan 5 üstü 7. 7 üstü 6, 7 üstü 6 ilə bu 7 üstü 6 qüvvəti böyük olan bu. Əbobda isə nədir? Əbobda isə deməli qüvvəti kiçik olan götürürdük. 2 üstü 4 2'nin kvadratı 2'nin kvadratı. 3 üstü 8 3 üstü 3 3 üstü 3. 5 üstü 7 5 üstü 1 5 üstü 1. 7 üstü 6. Deməli biz əbobu əkobu tapdıq. Bölürük. Böləndə nə olur? Böləndə S tapılır və 2 üstü 4-ü 2'nin kvadratına böləndə oldu 2'nin kvadratı. 3 üstü 8-i 3'ün kubuna böləndə 3 üstü 5 deməli 5 üstü 7-ni 5 üstü 1'e böləndə 5 üstü 6, 7 üstü 6'ları yüksək gelir. Bizə deyirdi ki, sadə vuruqlar hasilinin, yəni S'nin sadə vuruqlara ayrılmış şəkildə yazın. Elə bu cür yazmaqla biz S'ni sadə vuruqlara ayrılmış şəkildə də yazılışı göstərmiş olduq. Yəni bu şəkildə. Bunu da izahını vermişdim dərsdə. Burada deyir ki, verilən kəsrin natural qiymət alması üçün n-in ala biləcəyi natural qiymətdən. Bu da bəli bizim dəfələrlə mövzu və dərsdə işlədiyimiz sualdır. Məxrəcdəki n-ə böləndə 5n-i n-ə böləndə 5 olur. 22-ni n-ə böləndə 22 böl n olur. Burada bu ifadənin natural olması üçün 22 n-ə bölünməlidir. 22 1-ə bölünür, 11-ə bölünür və 22-yə bölünür. Bunların da cəmi eləyir 34. Yəni n-in ala biləcəyi qiymətlərin cəmi 34. Bax belə. Əziz şagirdlər, yenə təkrarlayıram. Demək olar ki, buradakı hədəfin sınağıydı. 25 sualın 25-ində mən həm mövzu izahında demişdim, həm də dərsdə və sınaqlarımda bunu demişdim. Yəni, kimlər ki YouTube-da mənim dərslərimə baxıb, bunların 25-ində gözü yumulu yaza bilərdi. Eləcə də mənim şagirdlərim yəqin ki, bunların hər birini yaza bilərdi. Və əgər siz bu cür sualları gözü yumulu bir növ deyək, yazmaq istəyirsinizsə, bizim bax burada göstərilən nömrədə sınaqlar qrupumuza qoşularaq siz mənim o sınaqlar qrupuma qoşularaq deməli həmin sualları göz yumulu yaza bilərsiniz. Yəni çox cüzi bir ödənişlə siz çoxluca sınaq əldə edib işləyəcəksiniz, bütün bölmələri təkrarlayacaqsınız. Bu nömrəyi yazın, qeydiyyatdan keçin. Ətraflı məlumat alın və kanala abunə olmağı da unutmayın. Bu kanal sizin kanaldır. Əziz şagirdlər, sağ olun. Növbəti dərsdə izahda görüşənədək.